Və sabahınız xeyir olsun, səhər mərkəzi başladı. Bayramın sözün əsl mənasında bayrama qarışan bir gündə. Hər birinizi salamlayırıq, xoş gördük. Sabahınız xeyir olsun, əziz tamaşaçılar, sabahın xeyir olsun, Tural. Bugün 12 ayın sultanı, Ramazan ayı başladı. Bugün hər kəs, oruç tutan hər kəs ilk sahuruna qalxdı. Bugün boyunca ilk gün biraz çətin olur. Hər kəsə güc-qüvvət arzu edirəm. Günün sonuna qədər, iftara qədər orucunuzu yaxşı, güclü tutmağı arzu edirəm sizlərə. Bayramımız da bayram olacaq bir ay sonra, bayram da bayrama qarışacaq. Bəli, Allah bütün oruc namazınızı qəbul eləsin və bayramlarımız mübarək olsun. Səhər mərkəzi başlayır. Biz adətən bu məqamda sponsor haqqında məlumat veririk və daha sonra mən əminəm ki, qonaqlarımızı təqdim eləyən kimi siz televizorun səsini də artıracaqsınız. Çünki bugün inanılmaz möhtəşəm ifalar olacaq burada. Televizorun pultunu götürün, səsini artırın. Çünki bizim çox sevimli, çox hörmətli Respublikamızın əməkdar artisti Ayun xanım bəylər buradadır. Sabahınız xeyir olsun Ayun xanım. Həmişə siz gələsiz. Çox sağ olun. Ayun xanım bəylər və onun ifası. Şan şöhretimiz Zəhmətinin Bəhrəsidir bu nimətimiz Tükənməzdir Qudrətlidir şan şöhretimiz Torpağının Gül çiçəyi bu qızıl ərlər Dərbəzəyi bu qızıl ərlər Torpağının Gül çiçəyi bu qızıl ərlər Yurdumuzun Dərbəzəyi bu qızıl ərlər İgidlərin şan şöhretimiz Bülbül fərəhlə cəh-cəh
Bu mikrofonu təqdim edeyim Aygün xanım. Çok sağ olun. Çok sağ olun ki geldiniz. Bu bayram günlerinde sizinle görüşmek bizim için həmişə nəsib olur. Bundan sonra da nəsib olsun. Bayramlarınız İnşallah. Mübarək olsun. Çok sağ olun. Sizinle bağım. Aygün xanım buyurun. Teşekkür ederim. Ne hoş ki, ne güzel ki bugün sizi sağlam, gümra, hoş əhval ruhiyyədə, əvvəlki amplanızda görə bilirik. Buna çox sevinirik. Mən də çox sevinirəm. Çox sağ olun. Necə sizin də Aygün xanım? Yaxşıyam. Şükürlər olsun Allaha, göydə Allah və xalqımızın duaları ilə mən həyata qayıtmışam. Şükür olsun, çox şükür olsun. Və öz sənətimə, öz evimə, evladıma, sənət dostlarıma və Aygün sevərlərə qayıdıb gəlmişəm. Çox sağ olun. Həmişə siz gələsiniz də getməyin. Elə bizimlə olun həmişə. Bu xəbər əslində bütün düzdür. Bayram günləri çox da bu mövzulara toxunmuruq. Niyə toxunuruq? Çünki yaxşısınız şükür Allaha. Sevindirici bir xəbər olduğu üçün bir daha bir tamaşaçılarımız da məncə çox narahat olanlar oldu. Sizin bütün saytlar yazdı deyə, bütün sosial şəbəkələr paylaşdı deyə salam verdiyimiz hər kəs televiziyada işlədiyimiz üçün sizi bizdən soruşurdular ki, Aygün xanım necədir? Sizi o qədər sevirlər ki, Aygün xanım Bilirəm, mən də sevirəm, qarşılıqlıdır. Əlbəttə ki, torpağını, xalqını, vətənini sevən insanı, torpaq, vətən, xalq, ucaldar. Çox sağ olun. Ən çox. Və sizi tək xalq yox, ölkə başçısından tutmuş hər kəsə kimi sevir. İki ay bundan əvvəl həmən o xəbər yaylanda, Söhbət Musiqidən Gedir verilişində siz o xəbəri işidəndə. İstəyərdim ki, elə imkanımız varsa ev xəbərini. Məncə onu da hamı bilir, amma bir daha o özəl məqamları xatırlayır. Həssas və kövrək bir məqam idi. Çox böyük sevinclə. Ay, nə danışırsınız siz? Nə danışırsınız?
Allah sizi. Demek istedim ki bu güzel günde Cənab Prezident ve Heydər Əliyev Fondu sizi təbrik edir. Ev sizindir. Ne demek? Canan ne kadar sevinecek, Canan ne kadar sevinecek ama evimiz hala çıkmadı, hala da bankdan evimiz her yuxudan duranda bunu deyip ne yiyeceğim ama biz buraya şey gelmişimdir, büyük kız olmuşum, kendi evimiz bankdan. Ve geldiniz eve hemen bu haberden sonra. Canan ne dedi? Canan da benim kimi kucağladı, benim derken bir ne kadar kövreldi. Elbette ki sevinç kövrəliydi, evet. Sevinç gözyaşlardı bu ki, çok sağ olsun Leyla, sənə var olasan, sənə eşq olsun. Sən bu işdə, mən o boyda əl tutdun, o boyda köməklədin, hara bütün sənəd işlərimiz, bütün yazıq kızı o qədər mən narahat edirdim. Deyir, nə danışırsa Aygün xan, bu bizim hamımızın işidir, borcumuzdur köməkliyi, bunu mütləq bir Allahın köməkliyinə hasilə yetirəcək. Qurbanım Allah'a, Allah böyüdü. Onu səmimi qəlbdən edirdi. Mən bilirəm. Çünki hər bir mən bilirəm onu. O hiss olunur. Çünki o özü bizdən qabaq heç mən zəng eləməmiş, özü zəng vururdu ki, bağışlayın, narahat etdim, filan işin dalıca bugün getmək lazımdır, o eləmək lazımdır, bunu eləmək, görüşə bilərik, onu eləyək. Dedim, mən utanıram Leyla, sən məndən çox əziyyət çəkdin bu işdən. Çox sağ ol, Allah sənə balalarını xoşbaxt eləsin, Allah sənə üzvə can sağlığı versin, bayramın mübarək olsun, gözəl-gözəl illərə çıxasan, həyatda nə arzularım var Leyla, sən mənim gözəl bacımsan, mənə o boyda kömək elədin, dəstək oldun. Əlimdən tutdum o xəstə vaxtımda, ağır, çətin vaxtlarda. Elə bu xəstəliyimin də, necə deyərlər, sağalmasında Leyla sağ olsun bizim fondumuz ora müraciət etdi. Və bütün işləri onlar demək olar mənim üçün gördülər. Yoxsa mən elə bir imkanım, mən xalqın içində olmuş sənətkaram. Bütün həyatım, varım, dövlətim, hər şeyimi sənətə. Xalqa həsr eləmişəm və halal xoşları olsun. Çünki mən sevmişəm bu sənəti, gəlmişəm bu sənətə. Ürəklə də hər şeyi eləmişəm. Şükür olsun Allaha ki, bizim möhtərəm prezidentimiz, gözəl xanımımız, xalqımızın gözəl anası, bacısı, mehriban xanımımız. Çox sağ olun ki, siz mənim bu zəhmətimi, haqqımı elə yüksək səviyyədə dəyərləndirdiniz ki, çox kövrəlirsiniz danışarkən. Deməli, sənə adamıyam da mənə bağışlayasınız gəlir. Üzr istəyirəm. Yox, ya, siz həm kədəri, həm sevinci o qədər eyni anda yaşadınız ki, və bu cür kövrəlməyiniz də çox əslində normaldır, yəni təbii bir haldır. Amma niyə diqqət etdim? Xəstəliyiniz zamanında ilk ağlınıza gələn və dilinizə gələn qızınız oldu. Bu dünyada tək varlığınızdır Canan sizin. Dediniz, qorxuram ki, o tək qalar. Ev alarkən də ilk sevinciniz oldu ki, mən evə gedəcəm, Canan necə sevinəcək? Sevinəcək. Mən yaşadığım hissi, mənim birazdan 50 yaşım olacaq, mənim 12 yaşında qızım o hissi göstərdi ki, yəni qızım nə boyda çox böyüyüm. O adın çox çəkmək istəmirəm, qorxuram. Allah tez Allah ayırar saxlasın. Bizi. Allah saxlasın, Allah bayramdır. Gəlin bu əhvalı dəyişək. Sevinç göz yaşlardı. Şükür olsun sənə, ya Rəbbim. Şükür olsun sənə, çox şükür olsun sənə. Sizi bizə və qızınıza bağışladı. Bağışladı. Çox şükür. Sağ olun Ayun siz xan. De, var olasınız. Mənə dəstək oldunuz, mənə bir yerdə oldunuz. Mən bu gözəlliklər, bu ürəklər qarşısında söz tapa bilmirəm. Deyim. Siz oxuyun bizə bəst, Aygün. Siz var olun. Aygün xanım, bizim qonaqlarımız var. İcazı verirsə dəvət eləyək böyük məmnuniyyətlə. Respublikamızın əməkdar artisti, hamımızın sevimlisi, müəllim, pedagog Teymur Əmrah. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun Teymur müəllim.
gözlerinde yine gile yokumdu. Ben ne dedim, yüreğine tokundu. Bu adetti aralığda söz olan. Gel barışa, niye küstün, niye yan. Bu adetti aralığda söz olan. Gel barışa, niye küstün, niye yan. Hatireler uyandı, geçen günler göz önümde dayandı. Bir olardı söhbetimiz, sözümüz, bir gülerdi yüreğimiz, gözümüz. Bir olardı söhbetimiz, sözümüz, bir gülerdi yüreğimiz, gözümüz. Çiçeklerde aradım, çemenleri saçım deyip daradım. Ay yüzüne dedim budur sabahım. Niye küstüm, nedir benim günahım. Ay yüzüne dedim budur sabahım. Niye küstün, nedir benim günahım. Ayna sular gözlerindir dedim ben. Hoş nağmeler sözlerindir dedim ben. İlk eşkime bir cesseni istedim. Neyleyim ki dönü çıktı kısmetim. İlk eşkime bir cesseni istedim. Neyleyim ki dönü çıktı kısmetim. Kısmetim. İlk eşkime bir cesseni istedim. Neyleyim ki dönü çıktı kısmetim. Neyleyim ki dönü çıktı kısmetim. Neyleyim ki dönü çıktı kısmetim. Neyleyim dönü çıktı kısmetim. Teşekkür ederim. Sabahınız hayır olsun. Sabah. Hoş gelmişsiniz ve bayramınız mübarek. Sağ olun. Ben de sizi salamlıyorum. Tamaşaçıları salamlıyorum. Ayyuk Hanım salamlayıram musiqiçilərimizi. Bayramınızı ürəkdən təbrik edirəm. Qarşıda nə qədər illər varsa deyirəm ki, hamının arzusu varsa qismət olsun. Amin. Xoşbəxt həyat yaşasınlar. Sevgi dolu dünyalar arzulayıram hər bir kəsə. Amin. Təşəkkür edirik xoş sözlərə görə. Bugün biz sözün əsl mənasında Teymur müəllim deyirik də. Çünki pedaqoqdur. Bəli. İfaçılıqdan çox daha... Daha çox. Çünki niyə müəllim deyə başladım söhbətində? Mən sizin biraz müsahibələrinizi araşdırarkən redaktorumuzla bərabər çox küskünlük, çox şikayət sənətdən, sanki müğənni olaraq kənarda durmağa çalışırsınız. Nəsə bir... Küskünlük deyəndə bilirsiniz necədir? Hansısa bir ünvandan getmir söhbət. Efirdə oturanda kimsə adını çəkmirəm ki, bu pis oxuyur falan. Zaman olub ki, bu müstəqil kanallar təzə yarananda biz Sovetin məktəbini görmüşük.
Loru Dildəmişə deyir, Sovetin qalığıyıq. Onda biz istəyirdik ki, popülər olaq. Bizi barmaqla göstərsinlər ki, Teymur Əmrah, Aygün xanım bəylər. Çünki bir kanal var idi, 8 müğayəni var idi. Biz də cavan uşaqlar idik, uşaq verilişindən çıxırdıq. Amma indi vəziyyət elə yaranıb ki, bu dəqiqə bəzi müstəqil qonşu kanallarda bir də görsüz qalmaqal, o tələb edir ki, kimsə adını çək, davələ. Bu da bir yana, amma bilirsiniz, məni efirdən qaçırdan internetdir. Yəni bir verilişi, bugün bu verilişə çəkilirik düzdürmü? Canlı yayım gedir düzdür, biz veririk. Bu YouTube-a yerləşdiriləcək sonra düzdür. Komentariya rəyyəri açıq olacaq. Orada insanlar başlayacaqlar, kim istəyir məni tərifləyəcək, kim istəyəmiş, söyəyəcək. Oxumuyum. Necə yəni oxumuyum? Mən rahatım. Cavab budur. Allah siz elə qismət eləsin ki, təzdən müğənniliyə gələsiniz aparıcılıqdan sonra. Ulduz olasınız. Orada sizin haqqınızda gözəl sözlər yazanda, onda mən gəlib orada durub deyəcəm ki, aparıcı kimi ki, onda oxumayın. Elə deyir. İndi qaldı ki, oxumayın, yox. Qaldı ki, Aygün xanıma... Yox, komentləri oxumayın deyəm. Yox, mən bildim rəydən danışırsınız. Ay, səni tanıyıram, o deyə bilərdi ki, ümumiyyətlə, mahnı doxumayın. Mən bildim siz rəydən, komentariyadan danışırsınız. Mən də dedim ki, gün o gün olsun, siz aparıcılıqdan müğənniliyə gəlin, ulduz olun. Sizin haqqınızda yazsınlar. Mən aparıcılığa keçim, həmən sualı sizə verim. O bir şərtlə baş verə bilər ki, Aygün xanım bəylər Aysələ desin ki, duet oxuyacam. Tural müəllimi mən çox istəyirəm, özü bilir. Tural bəylə bəlkə də biz ömrümüzdə birinci dəfə də görüşürük, ya ikinci dəfə görüşürük. Heç bir vaxt onun verilişində olmamışam, qonşu kanalda işləyirdi. Amma bugün mənim üçün çox xoş oldu ki, belə gözəl bir görkəmli sənətkarla, əməkdar artist Aygün xanımla bir efirdə, biz gec-gec efirdə oluruq. Amma Azərbaycanda 2-3 bəlkə barmaqla sayılası kimlə duet oxuyubsa, onlardan biri mənəm. Studiya zapisindən getmir söhbət. İstər dövlət tədbirlərində, istər belə məclislərdə, mən həmiş Aygün xanımla, biz, səhv eləmirəmsə, 25 ilə yaxındır biz dostuq. Aygün xanım çox gözəl sənətkardır. Aygün xanım xoşbəxtdir ki, bir neçə insanlar da var ki, Heydər Əliyev onlara xeyr dua verib. Heydər Əliyev, mən heç vaxt görməmişəm, Allah o insana qəni-qəni rəhmət eləsin, hansısa bir ifaçıya oturub ağlasın. Mən onun ilk dəfə o göz yaşlarını Aygün xanımın ifasında mənim tələbə yoldaşım Aygün Səmədzadənin yazdığı tutaqacım əsərinə o kövrələndə mən özüm də çox pis oldum ki, yəni ki, bu cürə, çünki siz nəyə görə? Müğənni, şairlə bəstəkarın vasitəçisidir. Onu elə təqdim eləməlisən ki, sən insanlar özünə cəlb eləməyə bacarmalısan. İllah da Heydər Əliyev kimi dahi bir insanı. Yəni, bu insan fərq eləməz neçə yaş var. Artıq tarixdədir. Artıq tarixdədir. Bu insan musiqi üçün doğulub. Bu insan ifaçılığa instrumentalist kimi gəlibdir. Ona görə də mənim üçün çox xoş oldu ki, bugün belə gözəl bir sənətkarla bir yerdə eləşmişik, sənə söhbət aparacaq. Elə siz də, Aygün xanım, siz də tarixə yazılırsınız, sənətimizin tarixinə yazılırsınız. Deyirsiniz ki, xoşbəxt insan, mən də özümü xoşbəxt hiss edirəm ki, mən uşaqlıqdan, yeniyetməli çağlarına deyim, Aygün xanımın o tutağacı mahnısını o qədər sevirdim, Teymur məmin, sizin öz mahnılarınızı və bunu milyonlar da sevir sizin mahnılarınızda. Və oraya yazanlara fikir verməyin. Rəylərə fikir verir. Həqiqətən elədir. Çünki yaxşı sözü olan orada gedib yazmır. Sizə inandırım ki, onu tamaşaçı yazmır. Onu məni sevməyən mənim bəzi kollegiyalarım var ki, ola bilər onlar yazırlar. Fake hesablardan, ola bilər. Yəqin ki, nəyəsə bilirsiniz. Deməli, biz bura indi bir müğənni dəvət edəcəyik. Hansı ki, Aygün xanımın studiyada yazılmış yeganə duet ortağıdır. Düzdür, Aygün xanım? Düzdür, solo mahnısıyla çağıracaq, amma birazdan o dueti də işləyəcəyik burada. Və o sualı sizə verəcəyik. Niyə məhz bu xanım? Bəli. Nigar Cəmalı dəvət edirik. Sabahın xeyr olsun, Nigar. Həlin bir günündə əsdi kirləy ömrümə gözəl keçən günləri alt üst eylədi. Bahar döndü ürək, apardı onu kirləy, o incə baxışları mən gördüm yə. Qara gözlər ürəyimi üzər, qara gözlər məni izlər. Qara gözlər könlümü yandırar, qara gözlər, qara gözlər. Qara gözlər ürəyimi üzər, qara gözlər məni izlər. Qara gözlər könlümü yandırar, qara gözlər, qara gözlər.
Hoş bulduk sizi. Senden yoktu heç yerde deyərkən, özün bu yaxında demiştin ki, məni Jennifer Lopez'e bənzədirlər. Bənzərim var amma, hə? Bənzərim var, düşünürəm, hə, var. Ona görə ki, yəni Latin Amerikanistlara biraz oxşarlığım var, ona görə mən düşünürəm. Biz hələ onu sənin Mirusiflə Qal mahnısında görmüşdük klipdə. O bənzərdir. 11 il bundan öncə. 11 il geçib üstün. 11 il. Dəhşət, dəhşət. 11 il. Deməli, bu dueti reklamdan sonra məncə dinləyərik, düzdür. Biraz o barədə danışaq. Aygün xanım, Nigar xanım, necə oldu yollarınız kəsişdi, nə baş verdi, kim kimi kəşf etdi, kim kimə müraciət etdi? Biz bu duet barədə danışarıq da. Deməli, Aygün xanımla mənim ən sevdiyim müğənnilərdən biridir, onu hamı bilir və əlbəttə ki, çox istəyirdim əslində bu dueti və yadımda da bu mahnını mən Londonda yazmışam, maşında gedə-gedə necədir sürə-sürə. Belə bir ideyam gəlib ki, niyə də yox, təklif. Nə yaxşı, təklif elədim. Gəlin, indi bu sualı başqa cür eləyək də, sizə təkliflər çox olur, bunu mən də bilirəm. Əlbəttə ki. Amma bu mahnını seçdiniz. Daha doğrusu iki mahnı olub sizdə, iki duetiniz var və biri də birazdan reklamdan sonra dinləyəcəyimiz. İlk duetimizdən. Nəfəsim qəlbim. Bəli. Mikrofon. İlk duetimiz Nigarla bizim Nəfəsim qəlbimdir. Duetdən öncə mən Nigarın özünü çox istəyirdim. Eurovision'da hamımız həvəslə, həsrətlə oturub baxırdıq ki, bizim ölkəmizdə qalib gəlsin, yer qazansın və bu da Nigar Cəmalın ifası ilə baş tutdu. Çox sevindirici və şərəf verici bir histi. Əlbəttə ki, duet oxumaq da həmən eyni histi mənim üçün, sənətkar üçün, sənətsevər adam üçün. Fərq etməz ki, o milli musiqini o dərəcədə ya ifa edir və yaxud etmir. Onun öz yolu, janrı. Əsas odur ki,
Avro musiqinin içində o kifayət qədər xalqın sevgisini qazanmışsa, deməli niyə də elə, bu da bizim bir dəstəyimiz ola ki, milli musiqimizdən də bir sintez. Həm sintez, həm də bir çağırış kimi ki, və davamlı da ola bilər, davamlı da ola milli bilər. Milli musiqini də yaddan bəli, çıxarmasınlar. Elə biz bayaq onu söhbət edirdik, pərdə arxası Nigarla bir oturmuşdu. Onu deyim ki, Nigar çox yüksək enerji bəxş eləyən adamdır qarşısında əyləşən insana və söhbət elədim, elə bu oxuduğum, ifa etdiyim mahnılardan dedim, belə bir duet də istəyirsən, biz milli formada oxuyaq, dedim, hə, maraqlı olar, dedim, onda cəmaat səllaf çox istəyəcək ki, Nigar cəmaat belə mahnı oxuyur, olar, Teymur məm, siz pedagogsuz, bu oxuduğum bayaq ki, musiqiləri duet istəyərdik, oxuyaq Nigarla birgə. Əgər mənim ürəyimcə olmasaydı, mən heç kəs məcbur eləməzdi ki, mən Nigarla birgə duet oxuyum, mən Nigarın özünü çox sevdim və onun əlbəttə ki içərisində, özünün qəlbində, ürəyində o gözəl sənətə olan o melizmlər, o musiqidə də, boğazda da var, onun öz daxilində var o melizmlər ki bizə yaraşır. Və elə o rəylərdən söz düşmüşkən, bayaq danışdığımız, mən bəzilərini oxumaq istəyirəm bu videonun altında yazılan rəylərdə. Yaxşıları oxumaq lazımdır. İki müxtəlif səs, amma bir-birinə uyğun olan və iki müxtəlif insanların bir yerdə bu cür dueti çox heyrətamiz alınıb. Çünki obraz olaraq tam... Gecə ilə gündüzün bərabərləşməsi kimi gözəl. Kim deyərdi ki, iki müxtəlif səpkili insan səs, amma belə gözəl iş. Heç ağlıma gəlməzdi Aygünlə Nigarın duet oxuyacağı və belə gözəl alınacağı. Rəylər nə düşünürsünüz bu barədə? Yo, bu maraqlı bir sintezdir. Məsələ, əvvələ mən bu əsərə qulaq asmışam. İndi qaldı ki, Nigar Cəmal xanım. Nigar xanım professional vokalistdir. Əslində, Nigar xanım Bakı Musiqi Akademiyasında, Allah qanı qanı rəhmət eləsin, Respublikan əməkdar artisti, professor, prezidentin ömürlü təqaüdçüsü Rumiya xanım Kərimova, Allah rəhmət, onun tələbəsi olubdur. Bəli. Rumiya xanım tələbəsi olubdur. Rumiya xanım kimdir? Bu, böyük bir nəsildir. Kərim Kərimov, xalq artisti. Heydər Əlifzarı 72-ci ilə yaranda 40 il oran direktor olub. Kamal Kərimov, Dahi Bülbüldən sonra Xuraman xanıma qədər 30 il kafedra müdürü olub. Kamal Kərimov, Rumiya Kərimov, bunlar böyük bir Kərimovlar nəsilidir. Bu, Nigar xanım, bizim gözəl xanımız, Rumiya xanım tələbəsi olub. Nigar xanım biraz xarakterin ifaçıdır, muğamdan getmir söhbət. Zamanında, məsələn, deyək ki, Eleonoriyanın aryasını da oxuya bilərdi, məsələn, imtihanlarda oxuyurdu, eləyirdi. Amma estradanı seçdik. Mən bu nömrəyə qulaq asmışam, çox xoşum gəlib. Bu, maraqlıdır. Özü də ki, Nigar xanım da, deyək ki, hamı kimi, məsələn, Alim Qasımovu seçə bilərdi. Məsələn, başqa bir xanəndən seçə bilərdi. Deməli, bu fərqli olmaq üçün Aygün xanım daxı maraqlı bir tipajdır. Muğam sənətində heç kimi oxşamayan bir tipajdır. Qeymi ilə, hərəkəti ilə, manyerası ilə, ifası ilə. Ona görə də deməli, ağıllı başdır ki, Nigar xanım, o Aygün bəylər seçib ki, Aygün də heç kimdən duet oxumuyor. Mən təklif edirəm ki, həmən o dueti biz indi izləyək, amma reklamlardan sonra, daha sonra Aygün bəylər və Nigar Cəmal.
Teşekkürler. Teymur müəllim, xeyirli olsun. Çox sağ olun. Teymur müəllim bravo deyirsə, demək çox yaxşıdır. Ayın xanım, baxın, yəqin ki, indi sizinlə duet oxumaq istəyənlərin sayı birə artıb, həvəsləniblər. Onlar hansı meyyarla seçiləcəklər bundan sonra, yoxsa ki, heç eləməsinlər, müraciət eləməsinlər? Mən o barədə heç nə deyə bilmərəm. Yəqin ki, özü də məndən yaxşı bilirlər. Eşitdiniz. Yəni, artıq oxumayacaqsınız. Bax, budur, əsas mesaj bu idi. Nəyini bəyənsən? Var elə bir adam ki, nəyinisə xoşlayasan, bəyənəsən. O minlərin içində, minlə müğənni, sənət. Sualı elə vermək istəyir. Ha, başa düşürəm. Mən də elə cavab verirəm ki, yəni... Professional başa düşməlidir ki. Biz professional onu understand elədik. I feel so good. Yəni, bundan sonra bu ilk və sonuydu. Olmayacaq. Elə, niyə? Teymur müəllimlə canlı olaraq bütün tədbirlərdə sizə bir söz deyir. Hər zaman oxumuşuq. Həmişə oxumuşuq, düz deyir. Neçə dəfə mən özünə demişəm ki, niyə yazmamışıq biz? İndi mənə deyirsən ki, o elə sualıdır. Mən Duet oxuyaq, demirsən ki, yox, mən duet oxumuram. Onu demirəm. Mən Aygün xanımdan həqiqətən Allah da görür ki, biz ailəvi dostluq, bir də görürsün, ac olanda gedirəm, onlarda çörək yiyirəm. Bir gözəl yemək pişirir, çox gözəl insandır. Biz ailəvi dostluq. Aygün xanım zarafat edir, amma Azərbaycan ümumiyyətlə başdan başa bülbüllər diyarıdır. Bizim torpağımız, bizim suyumuz, insanlarımız səslə doğulurlar. Bizim adicə danışığımız var. Bizim danışığımız ligatlı dildir. Məsələn, alman-fransız kimi xış-pış qırılmır. Ligatlı dildir. Zaten axıcı dildir, bəli. Aygün xanının sözünə qüvvət, elə bir cavan uşaq ola bilər. Robertina Loretti 12 yaşında, 70 yaşında sənətkar kimi oxuyurdu. Notu hiss edirdi, sözü hiss edir, Jamaikanı oxuyurdu. Elə bir uşaq ola bilər 12-13 yaşındakı. Fövqəladə şəklində yaşından qaba oxuyar, Aygün xanım ondan duet oxumaq istəyər. Çünki bilir ki, ondan o istədiyini ala biləcək. Amma bu gün yoxdur demək olar, azdır. 80% yoxdur, onu tapmaq çətindir. Çox çətindir. Cavabınızı qəbul elədik. Amma Aygün xanım deyir ki, bax, dəfələrlə siz duet oxumusunuz Teymur müəllimlə bir yerdə, heç vaxtı bunu studiyada yazdırmamısınız. Yox, biz bilirsiniz, ümumiyyətlə Aygün xanımdan heç vaxt belə küçə musiqiləri bəstəkə oxumamış. Biz ancaq Rauf Hacıyev, Tofiq Quliyev, Emin Sabitoğlu, Elzə İbrahim, Oqtay Kazimi böyük bəstə klasik əsərlər oxumuşuq. Sadəcə olaraq indi burada milli ifaçılardır da, indiki bu sastafla bizim duetimiz düz gəlməz. Yəni, deyəcəyimi qabaqladı siz. O düz gələ bilməz. Yox, yox, o indi düz gələ bilməz. Çünki nəyə görə istər-istəməz burada udarnik olmalı, udarna alət olmalıdır. Amma Aygün xanımdan inşallah, məsələn, oturub bir mahnı seçib oxuya bilərin. Yox, mənim üçün şərəfdir. Biz həmişə oxumuşuq. Mənim üçün şərəfdir, əlbəttə. İnşallah ki, onda növbəti dueti gözləyirik. Onda bəlkə Teymur müəllim solo. Sizi dəvət edək, solo ifa edəsiniz. Çakar şimşeydi bir zaman.
bir nurlu güneştin sönmüşsen. El çatmaz hayala dönmüşsen. Günahkar gezmeye dünyada. Elveda diyorum, elveda. Bir zaman çarpar ektik, bir zaman çakar şimşeydik, bir zaman hayata geleydik. Bir zaman çarpar. Bir zaman çakar şimşeydik, bir zaman hayata geldik. Elvida da demeyin. Bu eseri çok sevirəm. Bu eseri 22 il bundan qabaq bir versiya oxumuşam. Son bir 5-6 ildə bundan sonra oxuyuram. Yalçın Rızazadə oxumuşdu bu mənim. Mən Mübariz Tağıyevin ifasında eşitmişəm. Yalçın müəllim də oxuyubdu. Amma mən Mübariz Tağıyevin ifasında sevmişəm. Yalçın müəllim də gözəl oxuyub. Mən demirəm ki, oxuyub. Sadəcə olaraq mən Mübariz Tağıyevin ifasında. Biraz orada sırf estrada manyerasıdır. Yalçın müəllim, Allah rəhmət eləsin, kamerinin vokalından estradanın sinteziydi. Amma Mübariz Tağıyev sırf estradaydı. Bax, elə yeri gəlmişkən bu sualı sizə verim. İndi Azərbaycanda müasir ifaçılardan caz, rock, pop ifaçısı kimi siz bəyənirsiniz, tanıyırsınız? İfaçı yoxsa instrumentalist? Hər ikisindən. Hər ikisi çoxdur. Emin Afrasiyev var, İsvar Sarabski var, Şahin Növrəsli var. Bunlar hər birisi Azərbaycan Respublikasının əməkdar artistləri, yaxşı ifaçılardı. Vokalist. Amma bir söz demək istəyirəm. Buyurun. İstər ifaçı, istər instrumentalist. 78-ci ildə Vakif Mustafazadə Fransada Çikariyanı utdu. Çikariya kimdir? Çikariya caz sənətinin Michael Jackson-ıdır. Bəli. Dünya ulduzudur. Amma orada münsüflər ikisinə də birinci yer verdilər. Vagif Mustafazadəyə əlavə qızılval verdilər. Oradan qışqırdılar ki, Muqam, Muqam. Vagif sintezlə getmişdi ora. Vagif gidib Fransada, tutaq ki, hansısa bir ölkədə cazın mənbəyində orijinal cazı çalsaydı, deyəcəkdi, qardaş, bu mənəm. Sən özünə nə gətirmişsən? Vagif Çikariyanı Muqama görə utdu. Gördünüz nə gözəl təhlildə. Məsələn, bizim bir görkəmli opera müğənnilərimiz var, qadın müğənnilərdir, xalq artistlərdir, professordur. İtaliyada, Kirxada başlayıblar Neapolitan ariyaları oxumağa o zamanda.
bu bizik, siz özünüzden şurada başlayıblar Gülcöhrə, Əsgəri, Nigarını, bu başka mesele. Siz ne kadar estrada simfonik manierasında biz eserleri gözel oxsaq da, o orijinalı oradır. Ama bir de var ki, siz gedib orada dara dara dayrayrayram yaşa ki oxuyursan nişan aldım. Onlarda o yoxdur. Onun için saz, tar, muğam, aygün beyler maraqlıdır. Başa düşürsünüz? Düzdür. Razıyam sizinle. Bu sualı vereceğim. Mövzu ora gəlib. Ona göre Teymur Əmirahdan bu sualı soruşmak istedim. Deyirsiniz ki, onlara biz lazımıq da. Yəni onlara gedib orada onlara biz lazımıq məsələsi deyil. Onlara bəli, onlara bizim Avroviziyada bizim son dönem mahnılarımızı bəyənirsiniz mi? Çünki öz üslubumuzda getmir. Mən sizə qurban olum. Mən ora qatmayım. Yox, ona getmir söhbət. Mən Eldar bəy, Nigar xanımdan sonra bilmirəm vaxtım olmuyor, bilmirəm nəsə mən baxmışam. Həvəsiniz olur. Amma Samir bəylə, Elnurla və ümumiyyətlə bu qalibiyyət böyük bir hadisəyə dünyada çevrildi. Nigar xanımla Elnur Eldar bəyin ifası Eldar da çox böyük nəsildəndi, cisənət xadimlərdir. Yəni, bu fövqalada bir hadisəydi. Ondan sonra mən vaxtım olmuyor. Yəqin yadda qalan olmuyor sizin için. Yox, qəbul elədim. Mən vaxtım olmuyor. Ayyun xanım, gözəl musiqiçilərimiz siz və sizin gözəl səsiniz. Biz sizi dəvət edirik səhər mərkəzində. Bax, elə bu bayram günündə sizin ifanızı dinləyək və feyziyə bulaq. Göylerinden bir
Günü
Çox sağ olun Aygün xanım. Təşəkkür edirik. Baxın, tamaşaçılar görmürlər, amma bütün heyətimiz burada toplaşıb. Hamı Aygün xanıma qulaq asır, hər kəs əl çalır. Çox sağ olun ki, bu bayram günündə belə ifalarla bizi sevindirirsiniz, şad edirsiniz. Sanki bir istirahət mərkəzinə getdik, bir həftə dincəldik, gəldik. O qədər ruhumuz dincəldi ki, burada. Heç kimin səsi çıxmırdı yəni, Aygün xanım. Çox sağ olun, alqışlayalım, əlləriniz var olsun. Mən bilmirəm. Bu, həqiqətən xalqımıza elə bir Allah-da Allah gözəllik bəxş eləyib ki, insan o ürəyin qarşısında, gözəl ürəyin qarşısında istər dinləyici, istər söz deyən insan, istər müəllim, istər sənətçi, musiqiçi, insanlar bir-birinə baxır, yalnız hamı, hər kəs bir-birini başa düşür də qəlbən ki, hərənin nə boyda ürəyi var. Çox sağ olun, var olun. Allah ömrünüzü uzun eləsin, canınızı sağ eləsin. Allah mənim sənətkar qardaşlarımı da saxlasın. Çox sağ olsunlar. Onu da qeyd eləyək ki, Abbas qardaşımızın dünən gözəl bir oğlu dünyaya gəlir. Allah saxlasın. Onu da bu Novruz bayramı düşərli olsun. Allah saxlasın. Eylül uğurlu olsun. Evladını təbrik eləyirik. Demir Hanım, siz istifadə edirsiniz sosial şəbəkələrdən? Instagramda varam. Mark Anthony. 30, Mark Anthony, Jennifer Lopez. Mən 31 min takipçim var, amma panel deyirsin, ondan deyil. Yəni, orijinal, realdır. Belə deyil. Təbii illər. Təbii, belə. Amma mən orada, belə, siz Instagramı retrolaşdırmışam da. Orada Barış Manço ilə olan çıxışlarım, şəkillər. TikTok yoxdur sizdə? Yox, mən TikTokda yoxdur. Aygün xanım cəmsi 18 nəfər izləyir, onlardan da biri sənsən. Heç kəs maraqlı deyil. İnstagramda 18 nəfərdən əlavə yoxsa nə ilə bağlı? Əslində, heç mən özümdə yoxdur. Bizim dostumuz var. Avropa prodüseri. Sultan o istifadə edir. Çünki mənim, yox, yəni ki, mənim heç zamanım, vaxtım yoxdur onu izləməyə və yaxud onu istifadə eləməyə. Deməli, çox üzr istəyirəm. İndi çəkiliş gedir. Mən orada oturmuşam, hələm çıxmamışam efirə. Aygün mağna oxuyur falan. Birdən baxıram, ay gün böylər koment yazıb sənə. Birə baxıram ona. Bura baxıram, nə baş verir. Deməli. Onda Aygün xanım, işçiniz, dostunuz işlədir, amma bilirsiniz də kimlər izləyir. Çünki deniz səkini bilir izləyir. Əlbəttə ki, hələ mən ona o işləri tapışırmışam ki, olmazdı. Əgər mən işlədmirəmsə, sən məmnuniyyət, o da sizin kimidir, olmaz, axı sən sənətçi adamsa, olmalıdır sən də belə şeylə. Deyir, mənim ona zamanım yoxdur, mən sənətlə məşğulam, mən uşaq böyüdürəm, bu mənim üçün, heç kəsin, ona başımı qatmaqdansa öz işlərimə. Sən əgər zamanın, vaxtın varsa, doğru dürüst mənə əl yetirə bilərsən, sən heç olmasa bu işdə biraz kömək elə. Əzə yaxşı uşaqdır, yaxşı olanlar. Allah can sağ olun. Bir elanım var, icazənizlə mən onu tamaşaçılarımız və sizə də aid ola bilər təbii ki. Çünki söhbət Azər Lotereyadan gedir. Bu yaxınlarda həmin o 400-də gəl, 4 tirajlı Lotereyada 913 min manat, 1 milyona yaxın məbləğdə uduş qazanmışdı bir sakinimiz. Xaçmaz sakinidir, səhv etmirəmsə. Bax, həmin o 400-də gəl, 4 tirajlı Lotereyanın artıq cekbotu 500 min manata yaxındır. Sadəcə nə eləmək lazımdır? Azər Lotereyanı alırsınız. A və B sıraları üzrə birdən 20-dəki olan rəqəmlərin biletdəki variantla üst-üstə gəlməyə kifayətdir ki, siz 500 min manat qazana bilərsiniz. Amma bunun üçün saat 19.45-də Xəzər TV-də Azər Lotereyanı izləməyi unutmursunuz. Baxarıq, baxarıq 19.45-də Xəzər TV-də. Temuhan, pul sevmirsiniz deyəsən. Demisiniz, pul sevmir. Hətta demisiniz, pulu çox elə sevmirəm. Çünki mən həyatda o... Ümumiyyətlə, maşını da sevmirəm, sürə də bilmirəm. Futbolu da sevmirəm. Nəyi sevirsiniz, Teymur? Mən musiqini sevirəm. O heç də. Mən teatrı sevirəm, mən kinonu sevirəm, mən incəsənəti sevirəm, mədəniyyəti sevirəm, mədəni insanı sevirəm, insanlığı sevirəm. Zatən bu dünyada heç kim ideal deyil. İnsan olmaq lazımdır. Mən sevmirəm narkomaniyanı, sevmirəm mən ailə dağıtmağı, sevmirəm mən uğurluğu, belə şeylər mənə aid deyil. Mən belə şey qanmıram, qala ki, bunu eləyəm, eləməyəm. Ona görə mənim üçün sənətkar vacibdir. Mənim üçün sənətkarlar, mənim üçün sənətkar vacibdir. Mənim üçün vacibdir ki, bu xanım estradnik kimi geyinibdir.
Bu oxuduğu mahnının stiliska düz gəlir. Mənim üçün vacibdir ki, milli kolorətli ifaçıdır. Milli geyim də geyinir. Lazım olsa, yəni bu musiqiyə aid olan formada geyinir. Bu mənə ləzzət eləyir. Hər şey bu tamamlanmalıdır. Başa düşürsüz? Mən insanlığı sevirəm. Pulu belə pul vacibdir. Buna söz yox. Amma bir siz nətərdi? Mənim aləm yoxdur. Mən pulu kimə xərcləyəcəm? Kimə? Sana? Yoksa buna yok. Xərcləyim yaxşı. Siz mənə verərsiniz, mən xərcləyərəm. Razılaşdıq, razılaşdıq. Təşəkkür edirik. Çox sağ olun, gəldiniz. Ayın xanım, bayramınız mübarək olsun. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun. Tural bəy, çox sağ olun. Mən də sizi təbrik edirəm, siz görəkdən. Çox sağ olun. Mən həmişə buradayım, onu sizdə. Bu heç bir şey. Paxar deyəcək, evə tələsir, deyir, işim var evdə. Əsas odur ki, evdə papa baxmasın televizora. Sən burada oyunun. Təşəkkür edirik, dostlar. Çox sağ olun, bayramınız mübarək olsun. Tamaşaçılarımıza çox sağ ol deyə bizə baxdıqlarına görə salamat qalın, görüşərik. Sağ olun.